Salamşaqlar, bu məsələ 4-cü məşqdən satxı, 8-ci sinif, deyim, coğrafiya, test tapışacaq. Bugünkü bölməmiz 6, variant B. Ve iş sorudan başlayaq. Birinci soru bizdən soruşulur. Cədvəl tamamlayın. Birinci verib Atlantik okyanı. Atlantik okyanında olan hər hansı bir cərəyanı çəkəcək. Məsələn, Braziliya cərəyanı. Nədir? İsti cərəyandır. Peru. Sakit okyanında yerləşir. Necə cərəyandır? Soyuq cərəyandır. Somali. Harada yerleşir? Hindi okyanında yerleşir ve soyuq cereyandı. Okyan ve denizlerde soyuq cereyandı keçen arazilerde ne yaranır? Arid iqlimi. Arid iqlimi. Okyan ve denizlerde isti cereyandı keçen arazilerde ise humid iqlimi yaranır. Üçüncü soru bizde soruşulur. Sıxındıcı su aşırılarının yerine uyğun geometri yazın. Bura uzunluq adlanır, dalğanın uzunluğu. Bura isə dalğanın hündürlüyü adlanır. Dördüncü sualda bizdən soruşulur. Cərəyanları sxematik təsvirinə əsasən suların temperaturu, buraxılmış səthləri müəyyən edib yazın. Çamdakı sular 15 dərəcədir, daxili isə 15 dərəcə olmalıdır, yəni səhv edilib. Ona görə buraya yazacaq 15 dərəcə. Burada isə ətrafındakı sular 10 dərəcədir. Daxilindəki su isə 15 dərəcədir. Yəni bu da 15 dərəcə olmalıdır. Yəni mən əksini yazdım. Bu A 25 dərəcədir. 25 dərəcədir. B isə 15 dərəcədir. 15 dərəcədir. 5-ci. Səbəbə uyğun nəticəni yazın. Cərəyanın gətirdiyi suyun temperaturu ətraf suların temperaturundan çoxdur. Deməli bu isti cərəyandır. Yazacaq bura isti cərəyandır. 6-cıya baxaq. Mərmər dənizin 5 ton suyunu alınan duzun miqdarını Xəzər dənizindən götürülən eyni miqdarda suyun əldə edilən duzdan nə qədər fərqləndiyini hesablayın. 5 ton deyirsə, 1 tonda 25 kg mərmər dənizindədirsə, 5 tonda olacaq 125 kg. Xəzər dənizində isə 1 tonda 12 kg-dırsa, 5 tonda olacaq 60. Çıxanda da 125-dən 60 çıxanda nə qədər 65 ton. 65 ton. Keçən 7-ciyə. 7-ci bizdən soruşulur. Uyğunluğu oxlarından göstərin. Yazacaq ki, bura dalğa küləyin təsiri ilə okean suyunun müvazinət halını pozulması 1-ə 2-yə. Koriolis qüvvəsi cərəyanın şimal yarımkürəsində sağa, cənub yarımkürəsində sola meyilli etməsi. 3-ə isə okean cərəyanları okean və dənizlərdə daimi küləklərin təsirindən böyük su kütlələrinə üfüqi istiqamətdə yerləşməsi okean cərəyanları adlanır. 8-ci baxın. Xəritə çıxandakı maddələrin, məntəqələrin cədvələ əsasən səciyyəsini yazın. Və temperatur və duzluq verib, yəni A-ya baxın. Burada temperatur 20 dərəcə olacaq, duzluq isə 37 dərəcə, 37 promil. İkinci də B məntəqəsində temperatur 10 dərəcə, duzluq 32 promil. C məntəqəsində temperatur 15 dərəcə, duzluq 35 promil. D məntəqəsində isə temperatur 15 dərəcə, duzluq 35 promil olur. Gecənin 9-cu. Rəqəmlərə hansı coğrafi obyektlərin göstərildiyini yazın. Birincidə bizə Mozambik boğazı verilib. İkincidə Norveç dənizi. Üçüncüdə Meksika körfəzi. Dördüncüdə isə Bengal körfəzi verilmişdir. 10-cu. 1 litr suda həll olunan duzların miqdarına duzluq deyilir və promillə ölçülür və o tamam mində bir hissəsi kimi göstərilir. Xəritədə duzluğa eyni olan nöqtələr birləşən xəttlər izoqalin adlanır. Okean suyunda 80%-ində okean suyunda həll olunmuş maddələrin 80%-ni duzlar təşkil edir. 11-ciyə baxın. 11-cidə deyir ki, okean və dənizlərdə səth sularının temperaturunun dəyişməsi asılıdır günəş radiasiyasından. 12-ci də okean səthində suyun duzluğunun zonal paylanmasını pozan amillər hansılardır? Doğru deyir uşaqlar. Okean cərəyanları və çaylar onun zonal paylanmasını pozan amillərdir. 13. Qabarmanın təsərrüfat əhəmiyyətinə aiddir. Bu enerji istehsalı, balıqçılıq və gəmiçilik kimi təsərrüfat əhəmiyyətinə malikdir. 14-cü. Amazon və Konqo çayları bolsuz olmasının səbəbi ekvatorial qurşaqda yerləşmələridir. 15-ci də
Təsir etkiləri sahə üzərində arıq iqlimi şəraiti yaradan cərəyanlar hansılardır? Bunlar Kaliforniya və Bengal cərəyanlarıdır. 16-cı xəritə xəndə rəqəmlərə uyğun verilən məntəqələrdə hansı mənşəli göllərin yerləşdiyini müəyyən edin. Birincidə 16-cıda birinci tektonik, ikinci də axmaz, Sarısı gölü, üçüncü də isə uçqun, Kəpəzağı, yəni Göygöl, Kəpəzağın uçması nəticə Göygöl misal çəkmək olar. 17-ci Ellerwein diaqramına uyğun bədləri müəyyən edin. Burada cavab B variantı olacaq. Gəlin uyğunlaşdırağın. Tsunami verilib su altı təkanlar zamanı yaranan dalğalardır. Açıq okeanda bu dalğaların hündürlüyü 200 metrə, sahildə 30 metrə qədər artıq olur. İkinciyə 2-3-6 daimi kürənin təsirini yaranır cərəyan. Kalis qüvvəsinin təsirini şimal yarımkürəsində sağa, cənub yarımkürəsində sola təsir etməyə edir. Və 6-cı suyun temperaturuna görə isti və soyuq olur. Hər ikisini isə 5 yaza bilərik. Okean suyunun hərəkətidir. Yəni cavabımız da burada B variantı. Dəniz suyunun duzluluğu 30 promildirsə, 100 ton sudan neçə kiloqram duz almaq olar? 1 tondan, yəni yuxarıda yazın bunu, 18. 1 tondan 1 kiloqram çıxırsa, yox burada 30 promildirsə 1 tonu 3 kiloqram. Yoxsa 30 kiloqram çıxırsa, 100 tonla nə qədər çıxacaq? Biz belirləyəcəyik. 30 min, 1000 tonun da 30 min, yəni 30-u vuracaq 1000-ə. 30 min edəcək. 30 min. Demə 30 min kiloqram duz almaq olar. 19-cuya baxın. 19-cuda bizdən soruşulur ki, okean dərinliyi göndərən səsi 10 saniyə gedib qayıtmışdır. Yəni bir gedib, bir də qayıdıb. Gedib, qayıdıb. Deməli 2 dəfə gedib. 12-ni 2-yə bölürük, 6 saniyə gedib, 6 saniyə qayıdıb. 1 saniyədə 1500-sə 6 saniyədə nə qədər olacaq? Doğru deyirsiniz, 9000 metr. Cavabımız var burada 9000. 9000. Keçəni 20-ciyə. Hind okeanı və Atlantik okeanı verilib. Daxilində olan dənizləri adlarını yazacaq müvafiq olaraq. Birinci Hind okeanına qırmızı və Andaman. 1-ə B, C. 2-ə də D və Y. Aralıq və Qara. Atlantik okeanda. Sükut dənizi isə Sakit okeanda olur. Bu günə bir qədər aşağılar. Əgər bu videonu davam istəyirsinizsə, kanala abunə olmağı, bildirimləri açmağı, videonun sonuna qədər izləməyi unutmayın. Gələn dəfə görüşəndək.